baxınca biz haradayıq? Avto vağzalda. Bu nə deməkdir? Biz hara gedirik? Erikə. Lənkarına gedirik. Burası Lənkarına getdiyimizi bilən hamı bizə inatla Lerikimə səhət görür. Hamı ki, Lerik, Lerik. Belə belə də. Lənkaranda hanı gezir? Lerik. Ha, hamı biz Lənkarına gedirik inatla. Və gedir bir dən su alaq. Yolda suyumuz olsun. Necədir dostlar? Bəyəndiniz şir başıma. Artıq mən bir şirəm. Gecədir saat 11-dir. İndi şeydir, pəncərə qırağında kim oturacaq deyə kağız daş qayçı eləyəcək. Kibir. Hey, Allah haqqı. Sən əgər deyə, yox Allah haqqı, qalın onda bax. Suallar var keçmişin məzəkləridir. Bu vaxt araqçın papaqlardan istifadə olunub. Daralıdır. Sonra mücrü qabıdır. Nənələrimiz zinət əşyaları bu dövrdə qoyublar içinə. Misdəndir. Quzucuq fabrikası olub Moskvada. Orada istehsal olan qiymətli kasalardır. İndi hal-hazırda bizim evlərdə var. Bu örtüklər də qızıl saplı ilmələrlə işlənib. Əsri çox uzundur, çox qədimdir. Həm də qədimliyi göstərdi. O vaxt evlərdə taxçalardan istifadə olunub. Bu yana qədimin forması. Evin yazısı Mirəknat xan Göbbəyli. Göyçək xanımı. Ha. Xanımı da Göyçək olurdu. Xanımın şərəfini Tuğra xanımı da Tuğra xanımdır. Bunun bütün geyimləri, papağı, hər şeyi o vaxtda Fransadan gətirilir. Bunlardan qalan xırda ev əşyalardır. Patofondur, konfet qabıdır, şamdandır. Bu iş deyil bir ya. Lampadır. Ola bilsin işləsin. Ha, baxmamısınız heç var. Yox, icazə yoxdur ki. Suvenirdir, şamdandır. Sonra daş güzgülərdir. Xanım zeyiz gətirir, gəmi yoluna gətirir, o vaxtdır. Girişdə də olan bunlar da. 7 dənə olub zehiz gətirib, 3-ü qalıb hazırdır. Daş güzgü deyilir. Güzgünün içərdən dal hissəsi gümüşdür. Özə güzgün belə bir əlamətdir. Bax, güzgüyə baxan bir insan insandan olan mənfili özünə çəkir. Belə bir güzgü batar. Hani ağırlığı mı var orada? Çat deyəcək güzgün. Ailəvi şəkildir. Dəfnidir. Yenə özüdür. Mirəhmət xanın babasıdır. Bu da yaraşıqlı kişi olub. Çatçalar bu açıdan olub, inanın. Bu da əsas xandır, bir Mustafa xandır. Bunun üstünə oturub şəkil çəkdirmə var. Bəli, bəli, qonaqları icazalanız var. Gittik. Lənkalı zindan var, qarəvi qalır. Yamaya, bu Mustafa xan dikdirib. Mustafa xan da Mirəhmət xan babası olur. Mirəhmət xan sizin nəvədir. Buradakı xalçalar da yerli xalçalardır. Bu naxışların öz mənası var. Sonra 18-ci əsrdə müxtəlif dövrlərə aid olan, Çar Rusiyasına aid olan pollardır. Aklınca pollarımızdır.
Bu vaxta şıqqaf, şifonyer olmuyor, sandıldan istifadə olunur, isə əşyə 3 yığıblar. Bunlar da kızın çox Afrikasında istehsal olan qiymətli farfor qablardır. Digər bunlar... o kəsalar eyni fabrikadır. Müzeyimiz də belə. Sənin reaksiyaların çox qəlbədar rəngiz. Rəngiz orada bələtçi deyir ki, falan şeylər, falan şeylər, rəngizlər bomba kimi. Bu da var, xanımın güzgüsüdür, enerji çəkən. İkisini yuxarıda gördü, üçüncüsü. Gə burada da şəkil çəkdirin. Da, çəkmişik də, o girəndə, dəli. Bilmədən negatifi vermişik girişdə. Şey, içəridə öyrəndik ki, sən nəmə negatif deyil götürürmü? Negatif, artıq çox pozitivi, dostlar. Nətər pozitivi, nətər pozitivi. İndi deməli, bu arada lənkarına gəlsəz, bir dənə lifehack deyək sizə. 1635 adlı bir taksi nömrə kodu var. Taksi kodu var. Hə, bununla əlaqə saxlayırsınız, sizi istədiyiniz yerə apara bilir. Bunu şey üçün başa düşə bilərsiniz də, Uber 9933 olur. Elə bir şey üçün başa düşə bilərsiniz. Çünki Uber, Bolt burada yoxdur. Biri dedi ki, çox uzaqdır, Xanbulana getməyib. Biri dedi ki, aşı yoxa yaxın. Bu cəhət çox yaxındır. Okey, anaca gedəcəyik biz onsuda, yaxın və uzaq olmasına asla olmayaraq deyirik və bir dənə kontur vurmaq üçün aparat axtarırıq. Konturlarımızı vurarıq, sonra biz Xanbulana gedərik. Yaxşı olar, hələlik. Rəhəngiz, bilirsən mən nə oldum? Nə oldun? Adın əzbərdir dilimdə. Tam Lənkəran mənə doğmasan əzizsən. Tam Lənkəran ana yurdum öz diyarım. Doğma məkanım səni hər kəs belə tanıyır. Tam Lənkəran adın əzbərdir dilimdə. Tam Lənkəran mənə doğmasan əzizsən. Tam Lənkəran ana yurdum öz diyarım. Doğma məkanım səni hər kəs belə tanıyır. Tam Lənkəran. Səndə göz açmış saf və tərtəmiz Xəzərlə qovuşur çaylar Gözəl qonaqlar səndən ayrılmaq istəmir Gələn qonaqlar Əstiksə sərin küləyin Dostlar, biz gəldik Xanbulana, dostlar Rəngiz xanım dağdan inir, dostlar Ay qız, ehtiyatlı ol, mənə də apararsan acından Adın əzbərdir dilimdə Lənkəranda bunlara bir sənə nə deyirlər yerlən şeylərə? Nə? Kupələ. Kupələ nədir? Kupələ budur. Bu yerlən şeyləri görürsünüz, dostlar. Bunların adı kupələdir Lənkəranda. Baxın, burada sürüşmə zonasının olduğunu demişdim sizə. Deməmişdimsə deyirəm. Çünki yazmış ki, bayaqlar rəhinizə demişəm bunu, sizlərlə bölüşməmişəm. Baxın, burada asfalt dağılıb. Olub heç nə. Allah, Xanbulan özüm buraxır da, sürüşə sürüşə gəl. Ay, adam belə sakitdir, Allah haqq, belə sakitliklə prosto getmək istəyirsən. Xüsusiyyətlə danışmaq istəmirsən. Ay, ağacların gözəlliyi. Daşıları van sarı, çiçəkləri. Daşla Xanbulan yazıblar. Xanbulan 42. Gözəl kəndimiz. Əladır. Ay, kərtənkəllərə bax. Uy. De, gördün? Gördüm. Ay, Allah, Arizon. Dərs çox gözəldir, təravətlidir. Dolarını kəsərsən. Nöööö. Nöööö.
Məncə eşitmədi Rəngiz bir daha. Okey. Hadi bir daha, bir daha. Ay Allah, bunlara bax. Bunlara bax, siz dağ keçisiniz, yoxsa dağ inəyi? Ay Allah can, yiyirsiniz siz yemək. Yemək yiyirsiniz, ay qız siz. Tamam, siz vegansız. Rəngiz oturacaq indi burada, onu mən yellədəcəm. Səbəbi budur ki, Rəngiz yolbancı yıxılmayıb da belə burdan. Doğrudan mən bayaqda onun şokundayım ki, Rəngiz bu günləri yıxılmayıb. Bu çox təcrübəli bir haldır. Rəngizdən yəni çox potensiallıdır belə bir yollarda yıxılmağa. Rəngiz gördüyünüz kimi əylənir dostlar. Hoppala! Qe pasa? Qe pasa? Hey, qe pasa? Hamı xahiş eləyirəm, işini gücünü açsın, biz hardayıq ora baxsın. Qəşəng, belə bir mənzərədə biz burada çay içərik. Yanında limon, pişirilmiş qənd və patkadan. Pişmiş qəllə kəllə qənd, hay, pişmiş kəllə qənd, hay. Desedə o beri, anasama evnin, it sounds like song. Uff, əsir son var çaya. Hə, necə dadı? Bomba kimi. Valla. Bomba. Ay, gəlmiyoruz, yapmıyoruz arkadaşlar. Şunun şurasını 2 saatlik yol yapmıyoruz. Girişdə, bizə dirəşdilər ki, giriş buradandır, giriş buradandır. Amma hələ də tuta bilmədik ki, nəyin girişidir də. Mən keçən il bu vaxtlar gəlmişdim və biraz gəzmişəm deyə azdan çoxdan tanıyıram da buranı. Rəngizə deyirəm ki, gəl də burdandır, giriş burdandır. Giriş deyəndə nəyə nəzərdə tutular bilmirəm. Buralar amma çox maraqlıdır da. Dedim, okey, gedək ora və oranı görək, nə tərdə ora. Dedik, yox, heç nə yoxdur da, sadəcə düşürsən və göldür də. Çayxana qurublar. Hə, və adına giriş qurulub. Məsəlçə, burada da yazılıb, Xanbulanlı giriş. Amma burada qıraqdan belə ətrafındakı yolla hiking eləyə bilərsiniz. Maraqlı olur, çünki gölü ətrafında biraz turlanmış olursunuz, bu daha yaxşıdır. Həm də meşənin içində gəzirsiniz. Olduqca möhtəşəm, olduqca gözəl xatirələr. Like. Lənkəni tal iş sözünü oxşar, like. Kürt sözünü oxşadı biraz. Çük ne iş? Qədə qədə. Spa zua. Spa çinə. Onları deməyəcəyəm nədir. Rəngiz. Can. Tolşızın daş. Hə? Nə? Çük ne iş, Rəngiz? Çük ne iş? Söyürsən mənə. Qədə qədə. Qədə qədə. Qədə qədə. Qədə qədə. Çük ne iş? Qədə qədə. Tolşızın da necəsən deməkdir. Qədə qədə yavaş yavaş. Yavaş yavaş. Tolşızın danım. Bomba kimidir, gəl. Bomba kimidir? Bomba de, ada bu, ada. Qıza bu bomba diyor, port deyirsən, hə Rəngiz bomba sənsən, bismillo. Ay, qüdrət içindən talış çıxdı. Artıq həyatım bundan sonrasında talış olaraq davam edəcəm dostlar. Hansı səhət gedirsiniz? Hansı səhət gedirsiniz? Yola çıxın. Yola çıxın, bizi ata bilərsiniz. Çox sağ olun. I don't know what to say.
Salam əleyküm. Zəmbillər neçədir sizdə? 4 manat. Rəzmirləri var mı, yoxsa hamısı eynidir? Biraz irili xırdalıdır. Ondan böyləri də olur, indi bizə qutarır. Baxmaq olar, zəhmət olmasa. Əslində, bunlardan da orijinal toxunuşlu olur. İndi bilməm, bazarda olar olmaz. Onlar fərqli qiymət olur, lap sıx toxunma. Aha. Onun ömrü də uzun olur. Dost indirlər standart buna üstünlüyü verirlər deyə bunlardan yatırır. Bu yaxşıdır. Bu yaxşıdır. Səbəbdir da. Hal-hazırda gəlmişik böyük bazara. Lənkəranda iki bazar var. Biri var böyük, biri var kiçik. Biz indi böyüyündəyik. Meyvə tərəvəz bölməsindəyik hal-hazırda. Gəlmişik meyvə tərəvəzlərə baxmağa. Gəlin, bana gəlin, yeri gəldi, yeri gəldi. Limon yedi, xiyar yedi, pomidor ayvalı. Bunu alacaksın. Çıksın. Ne? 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 Sen de yuttum sana bir sözü var. Xala dedi soyğun deyil, deyirəm yox, istimdir. Qayıtdı ayağıma əl vurdu belə, ay gözəl balan. Ay dedi, mən qorxdum. Əllədilər səni qüdrət. Xala mənim ayağımı əllədi. Xala niyə mənim ayağımı əllədi? Ayağım əlləndi Lənkəran bazarlarında. Başlıq çıxdı da Lənkəran bazarlarında əlləndim. Başlıq budur. Ve sadəcə videonun 3-4 saniyəsini hər edin, onu da çəkdim səndə. Ay, ayağımı əllədi xala. Mən qorxuram artıq Lənkəran bazarından. Artıq mən səbətli bir talışam. Ayşe! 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 Amma oğlu bir. Qüdrətin şəklini çəkirlər. Elə bildilər ki, Qüdrət turistdir. Adını soruşanda böyük bir hüsran yaşandı. Amma eybi yox, əsas odur çəkdilər. Artıq Lənkəranda məşhur YouTuber uşaqlar. Bibi, limon neçəyədir? Limon 3-1 manat, 4-1 manat. 3-1 manat, 4-1 manat. Hansı limondur? Yerli limon. İlə, ilə gözəl, nə qəşəl. 8 dənə verin də, zəhmət olmasa. Risk adamın kudret olduğunu desem ne yapabilirsin ki? You're not lonely without me.